Şəhidin Allah yanında 6 xüsusiyyəti, yəni imtiyazı var. Qohumlarından 70 nəfər üçün şəfaət edər. Başına yaqutunun birinin dünya və dünyanın içində olan hər şeydən daha xeyirli olan izzət və təzim tacı qoyular. Şəhid tək özünə deyil, eləcə də ailəsinə, qohum əqrəbəsinə də o dünyada fayda verəcəkdir. Həmin bu ailə və qohumlar öz yaxınlarını faciəvi şəkildə itirdiklərinə görə səbr edərlərsə, əvəzini o dünyada alacaqlar. Ona görə də heç vaxt şəhidlərimizə görə üsyan etməyəyin. Allaha asi olmadan, üz cırmadan ağlamaq, sızlamaq, göz yaş tökmək isə əlbəttə ki, icazəlidir. Şəhid atası, şəhid anası bilsin ki, xalqımız onları səbirli, dözümlü, uca Allahın qədərinə boyun əydiyini gördükdə daha da sevinir və daha da qürurlanır. Ölən insan biləndə ki, ailəsi səbr etmirlər, gecə-gündüz ağlayırlar, narahatdırlar, o da narahat olur, əzab-əziyyət və ağrı-acı çəkir. Qoy şəhid ailələri bilsinlər ki, onların övladlarının şəhid olması onlar üçün bu fani müvəqqəti dünyada uduzmaq deyil, əksinə əbədi və misilsiz olan cənnəti qazanmaqlarına səbəb olacaqdır. Biz də xalq olaraq mənəvi və maddi cəhətdən şəhid ailələrinin yanında olmalıyıq. Onlara gözəl sözlərlə təsəlli verməliyik. Quru-quru şəhid övladınızın, şəhid atanızın, şəhid qardaşınızın qarşısında baş əyri deməklə, yazmaqla iş bitmir. Ümumiyyətlə, dinimizə görə baş yalnız uca Allaha əyilməlidir. Bəziləri də vardır ki, şəhid ailələrinə maddi mənəvi dəstək olmaq əvəzinə onları yığıb mərsiyələr, ağılar deyib, daha da o qəlbi kövrək ailələri ağladaraq sızladırlar. Yaralarını təzələyirlər. Bu da dinimizdə qadağan olmuş əməldir. Hörmətli şəhid ailələri, bilin ki, Allahın dərgahı, Allahın verdiyi şərəf və gözəllik sizin onlar üçün bu dünyada edəcəyiniz ən bahalı həyatdan milyard qat üstündür. Ona görə də onların Allah yanında, Allah qonaqlığında olmasına, keyf çəkməsinə peşman olmayın, əksinə sevinin. Bismillahirrahmanirrahim. İndiki mövzumda şəhidlik haqqında danışmaq istəyirəm. Əziz izləyicilər, gəlin görək şəhidlik, şəhid nə deməkdir? Allah yolunda öldürülən kəsə nəyə görə şəhid deyilir? Qeyd edim ki, şəhid sözünün tərcüməsi şahid olmaq, müşahidə etmək, şahidlik etmək mənasını verir. Bəs şəhid nəyə şahiddir, nəyi müşahidə edir ki, onun üçün nə şahidlik edilir ki, ona şəhid deyilir? Alimlər buna bir neçə məna verib. Mən bəzisini sizlərə çatdırıram. Şəhid Allah yanında diridir deyə, sanki diri olaraq şahid olmasına görə. Uca Allah və mələkləri o şahid olanın cənnətlik olmasına şahidlik edirlər deyə. Ruhu çıxdığı anda onun üçün hazırlanmış şərəfə şahid olmasına görə, onun cəhənnəmdən amanda qaldığına şahidlik edilməsinə görə, onun ölümünə yalnız rəhmət mələkləri şahidlik etdiyinə görə. Çünki əzaba layiq olanın ölümünə rəhmət mələkləri deyil, əzab mələkləri şahidlik edirlər. Allah yolunda şəhid olmaq iman əhli üçün çox böyük bir dərəcə və qurtuluşdur. Şəhid olan kəs Allah yanında diri sayılır. Əlbəttə ki, İslam dinində uca Allah yolunda şəhid olmağın çox böyük dərəcələri vardır. Əziz izləyicilərə bu bəzi dərəcələri, savabları qeyd eləmək istəyirəm. Allah yolunda şəhid olmaq iman əhli üçün çox böyük bir dərəcə və qurtuluşdur. Şəhid olan kəs Allah yanında diri sayılır. Uca Allah Quran-ı Kərimdə buyurur ki, وَلَا تَقُولُوا لِمَنْ يُقْتَلُ فِي سَبِيلِ اللّٰهِ أَمْوَاتٍ بَلْ أَحْيَاءٌ وَلَكِنْ لَا تَشْعُرُونَ. Allah yolunda öldürülənlərə ölü deməyin. Əksinə onlar diridirlər. Lakin siz bunu hiss etmirsiniz. Həmçinin digər mübarək ayədə Uca Allah buyurur, وَلَا تَحْسَبَنَّ الَّذِينَ قُتِلُوا فِي سَبِيلِ اللّٰهِ أَمْوَاتًا بَلْ أَحْيَاءٌ عِنْدَ رَبِّهِمْ يُرْزَقُونَ فَرِحِينَ بِمَا آتَاهُمُ اللّٰهُ مِنْ فَضْلِهِ وَيَسْتَبْشِرُونَ بِالَّذِينَ لَمْ يَلْحَقُوا بِهِمْ مِنْ خَلْفِهِمْ أَلَّا خَوْفٌ عَلَيْهِمْ وَلَا هُمْ يَحْزَنُونَ.
يستبشرون بنعمة من الله وفضل وأن الله لا يضيع أجر المؤمنين. Allah yolunda öldürülənləri əsla ölü zənn etmə. Əksinə onlar diridirlər və Rəbləri yanında ruzilənirlər. Onlar Allahın öz lütfündən onlara bəxş etdiyi nemətə, şəhidlik dərəcəsinə sevinir, arxalarınca gəlib hələ onlara çatmamış şəhid kəslərin axirətdə heç bir qorxu ilə qarşılaşmayacaqlarına və onların kədərlənməyəcəklərinə fərəhlənirlər. Onlar Allahdan gələn nemət və mərhəmətə görə, həm də Allahın möminlərə mükafatını puça çıxarmayacağına görə sevincək olurlar. Ayəyə diqqət etsək, görərik ki, Uca Allah şəhidlərin bizim yanımızda deyil, Allah yanında diri olduğunu deyir. Şəhidlər ruzi verirlər deyil, ruzilənirlər deyir. Əgər şəhid bizim üçün də diri sayılsaydı, o zaman biz onu dəfn etməzdik, mirasını bölməzdik. Onun həyatı yoldaşı ilə evlənmək düz olmazdı. Deməli, şəhid olan kəsin özünə dua edib ruzi istəmək doğru deyildi. Belə edən tövbə etməzsə, bağışlanmayan, günah olan şirk etmiş olar. Həmçinin Məhəmməd Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm şəhidləri cənnətlə müjdələyərək cəhənnəmdən qorunacaqları haqda deyir. Lə yəctəmi'u qubarun fi səbililləhi və duxanu cəhənnəmə fi cəvfi abdin əbədən. Heç vaxt bir qulun içərisində Allah yolunda olan toz ilə cəhənnəm tüstüsü cəm ola bilməz. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm buyurur ki, şəhidin Allah yanında 6 xüsusiyyəti, yəni imtiyazı var. Şəhid olduğu ilk anda bağışlanar, həmin an cənnətdəki yerini görər, qəbir əzabından qorunar və qiyamətin böyük dəhşətindən amanda qalar. Başına yaqutunun birinin dünya və dünyanın içində olan hər şeydən daha xeyirli olan izzət və təzim tacı qoyular. 72 huri ilə evləndirilər. Qohumlarından 70 nəfər üçün şəfaət edər. Əziz müsəlmanlar, hədisdə gördüyümüz kimi şəhid tək özünə deyil, eləcə də ailəsinə, qohum əqrəbəsinə də o dünyada fayda verəcəkdir. Həmin bu ailə və qohumlar öz yaxınlarını faciəvi şəkildə itirdiklərinə görə səbr edərlərsə, əvəzini o dünyada alacaqlar. Odur ki, şəhid olmaq, şəhid və ailəsi üçün Allah yanında o dünyada çox böyük qurtuluşdur. Ona görə də heç vaxt şəhidlərimizə görə üsyan etməyəyin. Allaha asi olmadan, üz cırmadan ağlamaq, sızlamaq, göz yaş tökmək isə əlbəttə ki, icazəlidir. Hər bir müsəlman başına gələn hər çətinliyə görə səbr etməyi öyrənməlidir. Uca Allah Quran-ı Kərimdə buyurur ki, وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِّنَ الْخَوْفِ وَالْجُوعِ وَنَقْصٍ مِّنَ الْأَمْوَالِ وَالْأَنفُسِ وَالثَّمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ. Əlbəttə, biz sizi biraz qorxu, biraz aclıq, biraz da mal, can və məhsul qıtlığı ilə imtihan edərik. Ey Peyğəmbər, belə imtihanlara səbr edən şəxslərə müjdə ver. الذين إذا أصابتهم مصيبة قالوا إنا لله وإنا إليه راجعون. O kəslər ki, başlarına bir müsibət gəldiyi zaman biz həqiqətən də Allahınıq və biz həqiqətən də ona tərəf qayıdacağıq deyərlər. Başa gələn müsibətə səbr edib bu sözü biz Allahınıq və ona da qayıdacağıq deyən hər bir müsəlmanı 3 mükafat gözləyir. Gəlin görək, hansı mükafatlardır? Ulaikə aleyhim salavatun min rabbihim və rəhmə və ulaikə humul muhtədun. Onları Allah tərəfindən bağışlanmaq və rəhmət, cənnət gözləyir. Onlar doğru yolda olanlardır. Birinci, Allahdan salavat, yəni bağışlanmaq mükafatı. İkinci, Allahdan ona rəhmət mükafatı. Üçüncü isə belə deyənin doğru yolda olması mükafatı. Şəhid atası, şəhid anası bilsin ki, xalqımız onları səbirli, dözümlü, uca Allahın qədərinə boyun əydiyini gördükdə daha da sevinir və daha da qürurlanır. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm buyurur ki, Əl-meyyitu yuəzzəbu bi bukəil heyyi aleyh. Ölü dirinin onun ağlamasına görə əzab edilir və yaxud
əzab çəkir. İslamdan əvvəl bəzi insanlar ailəsinə deyirdi ki, mən öləndə belə ağlayarsınız, elə ağlayarsınız. Lakin İslam bunu qadağa edir və ailəsində belə şeylər tövsiyə edənin, yaxud ailəsinin belə şeylər edəcəyini bilib, diriliyində susan ölünü cəzalandırılacağını bildirir. Bu hədisin digər mənası da odur ki, ölən insan biləndə ki, ailəsi səbr etmirlər, gecə-gündüz ağlayırlar, narahatdırlar, o da narahat olur, əzab-əziyyət və ağrı-acı çəkir. Ona görə də bu məsələyə hər bir şəhid ailəsi ciddi diqqət etməlidir. Şəhid ailələrinin həddən artıq səbirsizlik göstərməsi, illər boyu kədərə qapanması digər gənclərimiz üçün də yaxşı nümunə deyil. Çünki digər igidlərimiz də nə vaxtsa müharibəyə atılanda sizlərə baxıb deməsinlər ki, mənim də atam, anam, ailəm bu cür qəlbi və həyatı sınmış kimi yaşayacaqsa, mən dinimi, vətənimi, ailəmi düşməndən qorumağa getməyim. Həmçinin şəhid ailələrinin həddən artıq ağlayıb ahuzar etməsi düşməni də sevindirir. Sanki millətimizin Allahsevər, vətənpərvər olmamasını göstərmiş olur. Qoy şəhid ailələri bilsinlər ki, onların övladlarının şəhid olması onlar üçün bu fani müvəqqəti dünyada uduzmaq deyil, əksinə əbədi və misilsiz olan cənnəti qazanmaqlarına səbəb olacaqdır. Biz də xalq olaraq mənəvi və maddi cəhətdən şəhid ailələrinin yanında olmalıyıq. Onlara gözəl sözlərlə təsəlli verməliyik. Quru-quru şəhid övladınızın, şəhid atanızın, şəhid qardaşınızın qarşısında baş əyri deməklə, yazmaqla iş bitmir. Ümumiyyətlə dinimizə görə baş yalnız uca Allaha əyilməlidir. Bəziləri də vardır ki, şəhid ailələrinə maddi mənəvi dəstək olmaq əvəzinə onları yığıb mərsiyələr, ağıllar deyib, daha da o qəlbi kövrək ailələri ağladaraq sızladırlar, yaralarını təzələyirlər. Bu da dinimizdə qadağan olmuş əməldir. Əziz şəhid ailələri, bu müvəqqəti, fani, dəyərsiz dünyada uca Allahı razı salan ibadətlər, əməllər edin ki, o dünyada şəhidinizə qovuşmaqda sizə yardımcı olsun. Hörmətli şəhid ailələri, bilin ki, Allahın dərgahı, Allahın verdiyi şərəf və gözəllik sizin onlar üçün bu dünyada edəcəyiniz ən bahalı həyatdan milyard qat üstündür. Ona görə də onların Allah yanında, Allah qonaqlığında olmasına, keyf çəkməsinə peşman olmayın, əksinə sevinin. Son olaraq dua edərək istəyirəm ki, uca Allah 30 illik həsrətində olduğumuz Qarabağı amansız, qəddar, kafir düşməndən azad edən şəhidlərimizə layiq olacaqları ən gözəl məqamı nəsib etsin. Qazilərimizə də şəfa versin, şəhid və qazi ailələrinə də səbr və toxtaqlıq versin. Xalqımız da daim ürəyi ilə, əməli ilə Allahını sevən, vətənpərvər bir xalq etsin.